Salam, hər vaxtınız xeyir olsun. Ayır 24 telekanalı ilə Qida Təhlükəsizliyi Agentliyinin birgə layihəsi olan Qida Bələdçisi verilişi yenə də efirdədir. Studiyada Aysel Fərziyevadır və biz bu həftədə bir-birindən maraqlı, eləcə də aktual mövzularla qarşınızdayıq. Anonslara baxaq. Türkiyədən ölkəmizə idxal edilən biber məhsullarında təhlükəli xəstəlik aşkarlandı. Qida Təhlükəsizliyi Agentliyi məktəbə qədər təhsil müəssisələrində keçirdiyi monitorinqlərin nəticələrini açıqlayıb. Həddindən artıq emal olunmuş və işlənmiş qidaların orqanizm üçün hansı fəsadlar ola bilər? Mütəxəssislər danışacaq. Birazdan qida bələdçisində. Dünya üzrə quş qripinin yayılma arealı genişlənir. Bu barədə Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının məlumatı var və məlumatda qeyd olunur ki, Bolqaristanın Pazarçik, Polşanın Lodz inzibati ərazisi, eləcə də Almanyanın Turingiya və Bavariya vilayətlərində yüksək patogen quş qripi xəstəliyi qeydə alınıb. Respublika ərazisini bu təhlükəli yoluxucu xəstəlikdən qorumaq məqsədilə sadalanan ərazilərdən diri quş və inkubasiya yumurtalarının, eləcə də quş əti və bütün növ quş quşçuluq məhsullarının Azərbaycana idxalına müvəqqəti məhdudiyyət tətbiq olunub, həmçinin nəzarət tədbirlərinin gücləndirilməsi məqsədi ilə sözü gedən ərazilərdən gələn yaxud tranzitlə keçən nəqliyyat vasitələri ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün Dövlət Gömrük Komitəsinə müraciət ünvanlanıb. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunda xidmətlərin keyfiyyətinin yaxşılaşdırılması, bu sahədə operativlik və şəffaflığın artırılması məqsədindən ISO 9001-2015 keyfiyyəti idarəetmə sistemləri standartlarına əsaslanaraq səmərəli idarəetmə sisteminin formalaşdırılmasına başlanılıb. Bu beynəlxalq standartın tətbiqi, mövcud olan idarəetmə sisteminin təkmilləşdirilməsi, davamlı inkişafının təmin olunmasına imkan verir. Bundan başqa standartların tələbləri qida təhlükəsizliyi sahəsində müasir və qabaqcıl standartların tələbinə cavab verən keyfiyyətli xidmətlərin təmin edilməsinə, idarəetmənin səmərəli təşkilinə, sənədləşmənin düzgün və stabil aparılmasına təkan verəcək ki, bu da vətəndaş məmnuniyyətini artıracaq. Türkiyədən ölkəmizə idxal edilən biber məhsulunda təhlükəli zərər verici aşkarlanıb. Belə ki, Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları ölkəmizə idxal edilən məhsullara baxış keçirərkən, məhsullardan nümunələr götürülüb və Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarına təqdim edilib. Müayinələr nəticəsində ümumilikdə 5 nümunədə qonur qırışıqlıq virusu aşkar edilib. Faktla bağlı Respublika ərazisinə idxal edilən təzə biber məhsulunun bütün partiyalarının qonur qırışıqlıq virusuna görə laborator müayinələrə cəlb edilməsi ilə bağlı qərar qəbul edilib. Həmçinin yüksək risk səviyyəsi nəzərə alınmaqla virus xəstəliyi aşkar ediləcəyi təqdirdə qanunvericiliyin tələblərinə uyğun məhsul ixracatçı ölkəyə geri qaytarılacaq və yaxud da fitosanitar və ekoloji təhlükəsizlik qaydaları əsasında məhv ediləcək. Bu həftə qida məhsullarının satışı obyektlərində də yoxlamalar davam etdirilib və belə yoxlamalardan birində Ağdam rayonu Quzanlı qəsəbəsində fəaliyyət göstərən fiziki şəxs Baxşəliyev Zabil Cavanşiroğluna məxsus ərzaq məhsullarının satış mağazasına baxış keçirilib. Bu zaman mağazada qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların və sanitar norma qaydaların pozulduğu aşkar edilib. Belə ki, mağazada istifadə müddəti bitmiş, istehlak üçün yararsız ət, süd və qənnadı məhsullarının satışının həyata keçirildiyi, temperatur rejiminə əməl edilmədiyi, dezinfeksiya işlərinin aparılmadığı və işçilərin dövrü olaraq tibbi müayinədən keçmədiyi məlum olub. İstehlak üçün yararsız məhsullar satış şəbəkəsindən çıxarılaraq aşkar olunmuş faktla bağlı qanunvericiliyə uyğun tədbirlər görülüb, müəssisə rəhbəri inzibati məsuliyyətə cəlb edilib. Ötən həftə biz sizə məlumat vermişdik. Respublika üzrə Qida Təhlükəsizliyi Agentliyi 220 məktəbə qədər təhsil müəssisəsində monitorinqlər həyata keçirmişdi və çox təəssüflər olsun ki, monitorinqlərin həyata keçirildiyi dövr ərzində bu 220 məktəbə qədər təhsil müəssisəsinin 205-ində müxtəlif nöqsanlar aşkarlanıb. İndi biz bu barədə danışacağıq. Xüsusilə gələcəyimiz olan körpələrimizin
məktəbə qədər təhsil müəssisələrində necə qidalandırıldığı, orada hansı nöqsanlar olduğu və bu nöqsanların aradan qaldırılması istiqamətində bu müəssisələrin fəaliyyətinə cavabdeh olan şəxslər hansı qaydaları bilməli, əməl etməlidirlər? Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Əkbər Əliyevlə söhbətimizi aparacağıq. Əkbər müəllim, xoş gəlmisiniz. Bir daha sizə xoş gördük. Əkbər müəllim, dediyim kimi əslində hər bir tamaşaçını maraqlandıran bir məsələdir bu. Çünki demək olar ki, hər evdən məktəbə qədər təhsil müəssisəsinə bəlkə də bir uşaq yola salınır və həmin uşağın, həmin körpənin orada necə qidalandığı bütün valideynləri düşündürən məsələdir. Həm necə qidalandığı, həm də qidalandırıldığı məhsulların necə saxlandığı, necə tədarük edildiyi, necə emal edildiyi və s. Elə mən bu sualı istəyirəm sizə ünvanlayım. Bu sahədə vəziyyət necədir? 220-dən 205 əslində böyük rəqəmdir, ciddi rəqəmdir. Təfərrüatları eşidək. Çox sağ olun, təşəkkür edirəm. Sizin sözünüzə əlavə olaraq da bildirəcəm ki, həmçinin valideynləri də maraqlandırır ki, qida rasionu düzgün mü tərtib olunub? Yəni, uşağın yaş həddinə uyğun mu qida rasionu təşkil olunub və Qida Təhlükəsizliyi Agentliyi tərəfindən həm bağçalarda qida rasionunun menyuların düzgün tərtib olunub-olunmaması, həmçinin də qida təhlükəsizliyi sahəsində müəssisədə yeni rejimə riayət olunub-olunmaması əməkdaşlarımız tərəfindən yoxlanılmışdır. Təqribən Respublika üzrə 1600-dən çox məktəbə qədər təhsil müəssisəsi fəaliyyət göstərir və onların oktyabr ayının 4-dən agentliyi tərəfindən yoxlama planına uyğun olaraq başlanılmış yoxlama tədbirləri 220 biz bağçada yoxlamanı yekunlaşdırmışıq və qeyd etdiyiniz kimi 205 bağçada müxtəlif nöqsanlar aşkar edilmişdir. Bu nöqsanlar soyuq zəncir prinsipinin gözlənilməməsi, müəssisələrdə mal borcu qaydalarının gözlənilməməsi və əfsuslar olsun ki, bağçalarda vaxtı keçmiş məhsulların müəyyən edilməsi. Yəni bu ciddi bir nöqsandır, çünki əgər qida bloklarında qida məhsullarının izlənilməsi düzgün təşkil olunmazsa, sonucda körpələrimizə vaxtı keçmiş məhsulları vermiş olarıq. Yəni, ən ciddi nöqsanlardan da biri bu hesab olunur. Və əlavə olaraq da əməkdaşlarımız tərəfindən daxil olmuş qaymələr üzrə, sənədlər üzrə üzləşmələr aparılır ki, burada belə deyək ki, qida bloklarında qida rasionuna uyğun qidalar hazırlanırmı, yoxsa yox. 1200-dən çox nöqsan aşkar edilmişdir, yəni təqribən 1200-dən çox nöqsan aşkar edilmişdir və qeyd edək ki, əsaslar olsun ki, bir sıra bağçalarda sanitar yeyinlik rejiminin kobud şəkildə pozulduğu faqlardan tərəfimizdən müəyyən edilmişdir. Əkbər müəllim, bu yəqin ki, yalnız hələ ki, dövlət bağçalarındadır. Özəl bağçalarında bu prosesə cəlbi planda var? Bəli, gələcəkdə yoxlama planlarımızda nəzərdə tutulub özəl bağçalarda da həmin monitorinqlərə aparlar, lakin bu günlər əsas məqsəd dövlət məktəbə qədər təhsil müəssisəsində qeyd olunan yoxlamalara aparlar. 1200-dən çox nöqsan saydınız və elə məsələlərə toxundunuz ki, həqiqətən də bağçada övladını bağçaya göndərən valideynlər üçün belə deyim də, övladını evdə çox ciddi nəzarət altında qidalandıran, böyüdən valideyn övladı bağçıya göndərir və sizin sadaladığınız bu kimi nöqsanlarla uşaq orada üzdəşir. Çox ciddi məsələlərdir. Və bununla bağlı bu işdə birbaşa fəaliyyət göstərən şəxslərin də yəqin ki, məlumatlandırılması, marifləndirilməsi istiqamətində tədbirlər görməyə ehtiyac var. İndi bu sahədə vəziyyət necədir? Agentlik tərəfindən yol verilmiş pozuntularla əlaqədar olaraq məsul şəxslər inzibati məsuliyyətə cəlb olunmuşdur və onlara nöqsanların aradan qaldırılması ilə bağlı vaxt verilmişdir və agentlik tərəfindən, agentliyin müvafiq əmri ilə məktəbə qədər təhsil müəssisələrinin rəhbərlərinə təlimlər keçirilmişdir və bu təlimlər hal-hazırda da davam etdirilməkdədir. Həm paytaxt Bakı şəhərində fəaliyyət göstərən məktəbə qədər təhsil müəssisələrində, həmçində bizim digər şəhər və rayonlarda fəaliyyət göstərən məktəbə qədər təhsil müəssisələrində agentliyin mütəxəssisləri tərəfindən video konferans formatında təlimlər keçirilmişdir və həmin təlimatlar Qida Təhlükəsizliyi Agentliyinin web səhifəsində də yerləşdirilmişdir və əlavə olaraq da qeyd olunan təlimatlar həm yerli icra hakimiyyəti orqanlarına və digər orqanlara təlimatlar göndərilmişdir ki, həmin təlimatlar üzrə bağça müdirləri, məsul şəxslər öz işlərini qursunlar. Əsas bu məqsəd, siz də qeyd etdiyiniz kimi, əsas burada məsələ marifləndirməkdir.
marifləndirmə işlərinin aparılmasıdır və bununla gələcəkdə agentlik tərəfindən bununla alaqadar olaraq müxtəlif tədbirlərin keçirilməsi də nəzərdə tutulub, belə ki, valideynlərin marifləndirilməsi, onlara qida rasyonu ilə əlaqədar olaraq məlumatların verilməsi, bu kimi tədbirlər gələcəkdə nəzərdə tutulub. Əkbər müəllim, sözsüz ki, qeyd edirsiniz bu şəxsləri marifləndirmə istiqamətində görülən tədbirlər, amma belə deyim, qaydanı bilməmək məsuliyyətdən azad etmir. Yəni, bugün heç bir baxçada fəaliyyət göstərən şəxs deyə bilməz ki, mən qaydanı bilmirdim, ona görə də belə fəaliyyət göstərmişəm. Çünki bu sahədə artıq fəaliyyət göstərmək istəyən şəxs birinci növbədə bu sahədəki tələblərlə tanış olmalıdır. Texniki normativ hüquqi aktların tələbləri, digər qayda və tələblərlə tanış olmalı. Daha sonra bu işlə, belə deyək, məşğul olmalıdır. Çox təəssüflər olsun ki, biz bunun əksini də müşahidə edirik ki, bugün mövcud mənzərə budur. Mən elə ona görə xahiş edəcəm, bir daha bizim efirimizdən də səsləndirək. Ən əsas əməl edilməli olan qaydalar, tələblər nələrdən ibarətdir? Ən əsas tələb bağçalarda sanitar gigiyenik rejimə ciddi şəkildə riayət etmək. Daxil olan xam malların öz spesifikasiyasına uyğun olaraq ambarlarda saxlamaq, mal qonşuluq qaydalarına uyğun olaraq onların yerləşdirilməsi və həmin məhsullardan yeməklər hazırlanarkən, onların termiki emaldan keçirərkən temperatur rejimlərinə uyğun şəkildə həyata keçirməli, gündəlik olaraq həmin məhsullardan sınaq üçün nümunələr saxlamalı və bütün gələn, müəssisəyə gələn yüksək risk qrupuna daxil olan heyvan mənşəli məhsulların keyfiyyət və təhlükəsizlik sənədləri ilə bütün məhsullar müşahidə olunmalıdır və Nazirlər Kabinetinin 103 nömrəli qərarla təsdiq edilmiş qaydalara, rasionlara, yaş qruplarına uyğun rasionlara ciddi şəkildə riayət etməlidir. Əkbər müəllim, valideynlər məsələsini qeyd elədiniz. Burada valideynin rolu nə qədərdir? Yəni, valideyn baxçada, məsələn, qeyd elədiniz ki, müşahidə edici sənədlər olmalıdır və s. Baxçadan tələb eləyə bilər, məsələn, ət məhsulunun sənədi, digər məhsulların sənədini valideynə təqdim etsinlər? Bəli, tələb edə bilərlər və məqsədim müvafiqdir ki, tələb etsinlər. Çünki burada da ictimai qınağın formalaşdırılması mühüm rol oynayır. Valideynlər onu tələb edə bilərlər və əsas da müəssisə rəhbərləri öz işlərini buna uyğun olaraq düzgün qurmalıdır. Və digər bir məsələ, indi hər halda valideynlər bunu tələb etməlidirlər, amma çox təəssüflər olsun ki, biz bəzən rastlaşırıq müxtəlif neqativ hallarla rastlaşan, amma bunu yerindəcə aradan qaldırmağa cəhd göstərməyən şəxslər, bu eyni zamanda bağçalarda övladları olan valideynlərə də yəqin ki, aiddir. Rastlaşdıqları nöqsanlarla bağlı agentliyə müraciət etsələr, hər hansı tədbirlərin görülməsi və s. aparıla bilər yəqin ki. Bəli, bəli. Əgər valideynlər hər hansı bir şübhəli məhsulla, nöqsanla, digər hallarla rastlaşarlarsa, qida təhlükəsizliyi agentliyinə müraciət etsinlər. Çünki agentliyi tərəfindən xüsusi hazırlanmış plana uyğun olaraq yoxlamalar müxtəlif rayonlarda aparılır. Və həmin bağçanı da biz dərhal planımıza daxil edib yoxlamamızı apara bilərik. Yəni, tədbirlər görülür və yəqin ki, valideynə də bu barədə məlumat verilir. Əkbər müəllim, son olaraq soruşmaq istəyirdim. Kifayət qədər 4 oktyabrdan qeyd elədiniz ki, növbəti dəfə artıq başlanılıb bu monitorinqlərə. Bundan sonraki mərhələdə davamı olacaqmı? Nəyə görə soruşuram? Bir dəfə aşkarlanan, cərimələnən, inzibati tədbir tətbiq edilən bağçalar, yəni arxayınlaşmasınlar da, yəqin ki, bunun bu tədbirlərin davamı da olacaq. Hal-hazırda monitorinqlərimiz davam etdirilir, yoxlamalarımız davam etdirilir. Nöqsan aşkarlanan bağçalara qanunvericilə uyğun olaraq vaxt verilir nöqsanların aradan qaldırılması ilə. Burada əsas məqsəd yenə də qabaqlayıcı tədbirlərin görülməsi, düzəldici tədbirlərin görülməsi və bu ilə də həmin şəxslərə konkret göstərişlər verilir agentliyin mütəxəssisləri tərəfindən və nəzarətə götürülür ki, qısa müddət ərzində həmin nöqsanlar aradan qaldırılsın. Bu istiqamətdə, yəni agentlik tərəfindən yoxlama yerinə qeyd edildi, bu ilə kifayətlənmir, oraya tam nəzarətə götürülür. Sadalanan, aşkarlanan nöqsanlar aradan qaldırılır. Təşəkkür edirəm sizə, Əkbər müəllim. Uğurlar arzulayıram bu çətin işdə sizə. Minnətdarıq ki, studiyamıza da gəldiniz və mən tamaşaçıların nəzərinə çatdırım ki, Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Əkbər Əliyev bizlə idi. Agentliyin məktəbə qədər təhsil müəssisələrində apardığı yoxlamalardan danışdıq. Bu yoxlamalar zamanı hansı nöqsanlar aşkarlanıb, hansı tədbirlər görülüb və qabaqlayıcı olaraq görülməsi nəzərdə tutulan tədbirlər hansılardır? Əkbər müəllim, bu barədə bizə ətraflı məlumat verdi. Qida bələdçisi davam edir.
Uzun illərdən bəridir Respublikamızın subtropik bölgələrində müxtəlif təyinatlı zeytun sortları yetişdirilir və xüsusilə də Abşeronun torpaq iqlim şəraiti zeytunun becərilməsi üçün çox əlverişli hesab edilir. Lakin bir sıra xəstəlik və zərər vericilər var ki, zeytun bitkisinin məhsuldarlığına çox ciddi təsir edir, meyvənin əmtəlik keyfiyyətini və dəyərini olduqca aşağı salır. Zeytun bitkisi üzərində əsas hansı xəstəlik və zərər vericilər müşahidə olunur, onlara qarşı ən effektiv mübarizə tədbirləri nələrdir? Bütün sualların cavabını növbəti sujetdə toplamışıq. Zeytun iri, həmişə yaşıl meyvə ağacıdır. Meyvələrin tərkibi zülal, lif, 23% su, 56% yağ, şəkər, karotin, A, B, C, E vitaminləri, kalium, kalsium və glikozidlərlə zəngindir. Meyvələri təzə halda çox acı olduğu üçün yeyilməsə də qida məqsədi ilə həm zeytun yağı alınır, həm də konservləşdirilmiş halda istifadə olunur ki, bu məhsullarda əksər inkişaf etmiş ölkələrin iqtisadiyyatında mühüm yer tutur. Azərbaycanın xüsusilə də Abşeronun torpaq iqlimi şəraiti də zeytunun becərilməsi üçün çox əlverişlidir. Zeytun bitkisi may ayı, iyun aylarında çiçək açır. Onun texniki yetişkənliyi oktyabrda, botaniki yetişkənliyi isə noyabr aylarında başlayır. Hava şəraitinə asılı olaraq onun tam yetişməsi yanvara kimi davam edə bilər. Zeytun təbii halda acıdır, yəni yemək olmur və bunun tərkibindəki oleuropinin maddəsinin olmasından irəli gəlir. Emal olunduqda isə bu acılıq itir. Emal olunan zeytunun qida əhəmiyyəti böyükdür. Zeytunun meyvələrinin istehlak dəyəri onun iriliyindən, lətli hissəsinin tumuna nisbətən yağlılığın miqdarından asılıdır. Meyvə nə qədər lətli olarsa, bir o qədər qiymətlidir. Hansı məqsəd üçün istifadə edilməsindən asılı olaraq, zeytunun meyvələri müxtəlif yetişkənlik dövründə yığılır. Məsələn, konserv hazırlamaq üçün meyvələrin yaşıl rəng aldıqda, yəni texniki yetişkənlik mərhələsində yığılması tövsiyə olunur. Yağ almaq üçün isə meyvələr tamamilə yetişdikdə sonra dərilməlidir. Zeytunun meyvələrindən alınan yağın keyfiyyəti və miqdarı isə bitkinin sortundan, becərilmə şəraitindən, yetişmə dərəcəsindən, eləcə də emal üsulundan çox asılıdır. Keyfiyyətli zeytun yağı əldə etmək üçün məhsul yığılandan 24 saat ərzində ondan yağ emal edilməlidir. Yüksək keyfiyyət üçün isə bu limit 10 saat enir. Diqqət yetiriləsi daha bir məqam da var. Zeytunun yığımı zamanı məhsulun torpaqla kontakta olmamasını təmin etmək mütləqdir. 24 saatdan yuxarı isə olduğu zaman təbii ki, zeytun yağının öz keyfiyyəti də düşür aşağı, proses zamanı verdiyi itki də artır, daha az yağ əldə olunur. Əgər istiriksə, zeytun yağı, əldə olunan zeytun yağında daha çox antioksidant maddələr olsun, daha çox E vitamini olsun, və zeytun yağında olan sərbəst yağ turşuların miqdarı nə qədər az və yaxud oksidləşmiş məhsulların sayı nə qədər az olarsa, o zeytun yağı çox keyfiyyətli sayılır. Zeytunun meyvələri ehtiyatla dərilməlidir ki, zədələnməsin və əzilməsin. Zədələnmiş meyvənin saxlanması çətinləşir və asanlıqla xarab olur. Emala cəlb olunana dək meyvələrdə mikrobioloji və enzimatik hidroliz prosesləri gedir ki, bu da əldə olunacaq məhsulun keyfiyyətinə bilavasitə təsir edir. O ki, qaldı meyvələri dərərkən torpaqla təmas məsələsinə. Torpaqla təmas olduğu zaman mikrobioloji çirklənmə nəticəsində zeytunun parçalanması, xarab olması daha sürətli olur. Ona görə sahibkarlar, bu işlə məşğul olan insanlar zeytun meyvəsini yığdığı zaman torpaqla təmasını kəsir. Yəni zeytun meyvəsi ilə yığılması lazım ki, ağacın altına sərilərək bir şeylə və yaxud xüsusi yeni texnikalar çıxıb artıq titrəyişlə və şeylər açılmaqla belə pərvanələr kimi o zeytunun yerlə təmasını azaldır və yığılır həmən fabrikaya gətirilir. Bol və keyfiyyətli məhsul götürmək üçün zeytun bağlarına il boyu qulluq etmək lazımdır. Zeytun ağaçları quraqlığa davamlığı ilə fərqlənsə də, şaxtaya nisbətən az davamlıdır. Növbəti ildə də ağaçların inkişaf və məhsuldarlığını tənzimləmək üçün aqrotexniki tədbirlər vaxtında və düzgün aparılmalıdır. Bu aqrotexniki tədbirlərin zərər vericilərə, xəstəliklərə qarşı səmərəli mübarizə aparılmasında mühüm rolu var. Zeytun bitkisinin geniş yayılmış zərər vericiləri zeytun güvəsi, zeytun milçəyi, zeytun qurdudur. Zeytun güvəsi yarpaqlar və meyvələrin vaxtından əvvəl tökülməsinə səbəb olur. Zeytun milçəyi və zeytun qurdu da meyvələri zədələyərək məhsuldarlığı ciddi şəkildə aşağı salır. Zeytun səpkisi və meyvə çürməsi xəstəliyi isə bitkinin ən təhlükəli xəstəliyi sayılır. Zeytun səpkisi göbələk mənşəli xəstəlikdir və onun əsas əlaməti cavan bitkinin yarpaqlarında məxməri qonur nöqtə şəklində ləkələr əmələ gətirir və müəyyən müddətdən sonra bu ləkənin orta hissəsi yaşıl, kənarları isə sarı rəngli haşiyələr əmələ gətirir. Bəzən də buna görə ona halqavari ləkə xəstəliyi də deyilir. Meyvə çürməsi xəstəliyi də göbələk mənşəli xəstəlikdir
Ve bu zaman meyvenin üzerinde batık lekeler emele gelir ve bu ise meyvenin erken düşmesine sebep olur. Mütəxəssis bildirir ki, hastalıkların yayılmasının karşısını almak için yere tökülmüş meyvelerin toplanılıp yandırılması, hemçinin ağacın budaklarının her il budanması ve seyreldirilmesi lazımdır. Zərər vericilerle mübarizede ise pestisitlerin istifadesi səmərəli hesap edilmir. Dövrümüzün ən təhlükəli qidaları yəqin ki, həm də həddindən artıq emala məruz qalan və işlənmiş qidalardır. Bu qidalar sağlamlığımıza çox ciddi zərər verə bilər, çox ciddi fəsadlar doğura bilər, amma buna baxmayaraq yenə də əksəriyyət bu qidaları öz qida rasionundan çıxarmaq istəmir. Bəs nə üçün bu tip qidalarda asıllıq yaranır və sağlamlığımız üçün hansı təhlükələri doğura bilər? Növbəti sujetdə biz bu məqamlara aydınlıq gətirməyə çalışmışıq. Mütəxəssislərin tövsiyələri var, izləyəcəyik. Dadından doymadığımız çipsi. Tez büşdüyü üçün mağazalardan hazır formada aldığımız vermişin. Sosis, kalbasa, dondurulmuş xəngəl, ərişdə, düşbərə kimi en qədər hazır emal olunmuş qida. Zərərli olduğunu hamımız bilirik. Ancaq ləziz dadı, vaxt məhdudiyyəti kimi müxtəlif bəhanələrlə bu kimi qidaları az qala gündəlik qidalanmamıza daxil edirik. Mütəxəssislərə görə dünyada insanların qidaya olan tələbatını təzə və təbii məhsullar hesabına ödəmək mümkün deyil. Ona görə də bu və ya digər amillər səbəbindən qida məhsullarının emala məruz qalması vacib hesab edilir. Qida məhsullarının emalı dedikdə isə dondurularaq, qurudularaq, üyüdülərək, konservləşdirilərək və ya duz, şəkər, yağ əlavə edilərək qidanın təbii vəziyyətini dəyişdirən hər hansı bir prosedur başa düşülür. Günümüzdə isə adekvat qida ehtiyacını təmin etmək üçün qida emalı üsulları xeyli dəyişib, hətta həddindən artıq belə emala məruz qalan qidalar ortaya çıxıb. Artıq emal olunmuş qida dedikdə bir neçə mərhələli emal prosesindən keçmiş qidaları nəzərdə tuturuq. Ümumilikdə emal prosesindən keçmiş və ya keçməmiş qidaları sinifləndirəcək olsaq 4 əsas sinifə ayıra bilərik. Bunlar emal olunmamış və ya minimal səviyyədə emal olunmuş qidalar, emal olunmuş kulinariya ingredientləri deyə bilinən qidalar, emal olunmuş qidalar, ultra və ya artıq emal olunmuş qidalar deyə 4 əsas sinifə bölünür. Mütəxəssislərin sözlərinə görə qida məhsullarının emalında 2 əsas hədəf var. 1. Tez və asan hazırlanmasını təmin etmək üçün qidanı yarım emal olunan vəziyyətə gətirmək, digəri isə qida məhsullarının saxlanma müddətini artırmaqdır. Əgər birinci halda biz öncəki termik emalla müəyyən bioloji dəyərləri itiririksə qidaların mineral, vitamin dəyəri aşağı düşür. Sonda o qidalardan aldığımız faktiki faydalı yağlar olmur, margarinlər işlənmiş yağlar olur və bol boş kalori alırıq. İkinci məsələ isə aşırı işlənmiş bu ultra prosesd qidalar dediyimiz. Bunların təəssüf ki, bir də uzun müddət saxlanmasını təmin etmək üçün içinə çoxlu sayda qida əlavələri qatılır. Bunlar isə öz bərabərində sağlam qidalanma prinsiplərinin və ya rejimlərinin pozulmasına gətirib çıxardır. Araşdırmalar göstərir ki, artıq emal olunmuş qidalarla qidalanan insanların qəbul etdiyi enerji miqdarları artır, lakin mikronutrient dəyərləri azalır. Yəni, çayın yanında qəbul etdiyimiz şirniyyatların miqdarı artdıqca qəbul etdiyimiz meyvələrin miqdarı azalır kimi bunu düşünə bilərik. Həddindən artıq emala məruz qalan qidalar olduqca rahat istehlak edildiyindən və daha ləzzətli olduğunu düşündürərək insanda bir asıllıq yaradır. Dəfələrlə bu dadı hiss etmək istəyi isə asıllığın inkişaf etməsinə yol açır və nəticədə orqanizmdə çox ciddi problemlərin yaranmasına səbəb olur. Hətta bir sıra tədqiqatların nəticəsinə görə artıq dərəcədə emala məruz qalan məhsullardan ibarət qidalanma vaxtından əvvəl ölüm riskini artırır. Məsələn, Fransanın Sorbonne Universitetinin 100 min əhali arasında apardığı araşdırmanın nəticəsi göstərir ki, gün ərzində 4 dəfə işlənən qida qəbul edənlərin bütün səbəblərdən ölüm riski artır. Tibdə ən əsas göstəricilərdən biridir, all-cause mortality deyirik, bütün səbəblərdən ölüm riski arta bilir və bu tədqiqatın sonrakı araşdırması göstərdi ki, hər əlavə artan bir qida qəbuluna görə, məsələn, 4 dəfədən çox artıq 5-ci və ya 6-cı kimsə 6 qida qəbul edir, 5 qida, hər artan qida qəbulunda ölüm riskləri 18% artır. Digər bir tədqiqat İspaniyanın Navarro Universitetinin tədqiqatıdır. 20 min yetkin əhali arasında aparılan tədqiqatdır. Bu tədqiqatın əsas nəticəsi göstərdi ki, işlənmiş qidaların qəbulunun hər 10% miqdarının artması
10% kardiyovaskular risk, kardiyovaskular xəstəliklər, ürək damar xəstəliklərinin miqdarını artıracaq. Mütəxəssislərə görə artıq dərəcədə emala məruz qalan qida məhsullarının daha çox istehlakının orqanizmdə yaratdığı təhlükələrdən biri piylənmədi ki, bu da bütün xroniki xəstəliklərin, eləcə də bir çox xərçəng növünün inkişafı riskini artırır. Ona görə də heç bir qida dəyəri olmayan bu tip məhsulları rasiondan çıxarmaq və ya istehlakını məhdudlaşdırmaq sağlamlığımız üçün olduqca vacibdir. Qida bələdçisinə baxırsınız, indi isə sualım var rubrikasının vaxtıdır. Hansı ki, bu rubrikada sizi düşündürən sualları cavablandırmağa çalışırıq və əgər qida təhlükəsizliyi ilə bağlı hər hansı bir sualınız varsa, sosial şəbəkələr vasitəsilə bizə ünvanlaya bilərsiniz. Mütəxəssislərimiz bu sualları cavablandıracaq və biz növbəti efirlərdə bu cavabları qida bələdçisində yayımlayacağıq. Növbəti bir tamaşaçı sualı var, izləyək. Antisanitar şəraitdə bişirilən çörəklərin orqanizmə nə kimi zərərləri var? Çörək və bulka məmulatları yüksək temperatur, rütubətli şərait və sanitar gigiyenik qaydalara əməl olunmayan müəssisələrdə istehsal olunduqda məhsullarda mikroorqanizmlərin miqdarı artır ki, bu da kif və kartof xəstəliyinin yaramasına səbəb olur. Bu zaman bakteriyaların fermentləri un məmulatlarındakı zülal və nişasta ilə qidalanır və nəticədə məhsulların orqanoleptik xüsusiyyətləri dəyişir. Məhsul yapışqanlaşır, xoşa gəlməyən iyi əmələ gəlir və üzərində qəfəyi ləkələr yaranır. Belə un məmulatları ilə qidalandıqda insan orqanizmində mədə-bağırsaq sisteminin xəstəliklərinə gətirib çıxarır. Bu qədər siz qida bələdçisini izlədiniz. Təhlükəsiz qida ilə sağlam gələcəyə gedən yolda bələdçiniz bizik və sizinlə mən idim. Aysel Fərziyeva. Hər həftənin bazar günü saat 19:30-da AYR24 TV-də qida bələdçisini izləməyi unutmayın. Salamat qalın, növbəti həftə görüşəcəyik.